İslamda imamət və vilayət anlayışı deyilən bir şey var. Bu dinimizin sütunlarındandır. Dinimizin əsaslarındandır. Bunu aid edirlər Şiyə, deyirlər Şiyə imaməti bu qədər qabardı, bu qədər böyəldi. Yox, elə deyil. Şiyə danışdığı sözləri əsassız danışmır. Dəlilə, Qur'ana, Peyğəmbərin dediklərinə əsasən danışır. Mənim dediyim budur ki, əgər o şəxslər ki, bu şeyləri iddia edirlər, dəlillə gəlsinlər qabağa. Baxın, Allah-u Teala Quran-ı Kərimdə buyurur ki, Allahu veliyyullezine amanu. Allah möminlərin, yəni iman sahiblərinin rəhbəridir. Bu vilayət Allaha məxsusdur. Bu vilayət sonradan dinə əlavə olunmayıb. Vilayət əsli Allaha məxsusdur. Allah onu seçdiyi şəxslərə verir. Allah onu Peyğəmbərin vasitəsi ilə insanlara tanıtdırır. Baxın, Qədirxum hadisəsi Şiyə və Sünni mənbələrində hamı üçün aydındır. Bu qaranlıq bir şey yoxdur. Bu məsələdə Allah öz vilayətini Peyğəmbərdən sonra kimə verdi? Bu aydın bir məsələdir. Dəlillərimiz var ortadadır. Axı, niyə Şiyəyə belə böhtan atırlar? Bilirsiniz, niyə belə böhtan atırlar? Mən bir dəlilin, bir səbəbini deyim. Çünki vilayət həmcə küfrün qabağında durub. Yəni, vilayət və imamət yolunda olanlar həmişə küfrün qabağında durublar. Küfrünə mübarizə aparıblar. Bunun ən mühüm səbəblərindən biri düşmənlərin hiləsidir ki, vilayəti aradan aparsınlar. Yəni, cirbəcir şübhələr atırlar ortaya, cirbəcir mövzular atırlar ortaya ki, həqiqi vilayət aradan geçsin ki, bunlar öz istədiklərini rahat eləsinlər. Ona görə bu günləri vilayətlə mübarizə aparırlar və məxsusən də Şiyəyə töhmət vururlar.